Fövqəladə Hallar Nazirliyi Sea Breeze Resort istirahət və yaşayış kompleksində təlim keçirib. Nazirliyin dövlət yanğından mühafizə, yanğın nəzarəti, xüsusi riskli xilas etmə və tibb xidmətinin müvafiq canlı qüvvə və texnikasına cəlb edildiyi təlimin keçirilməsində məqsəd istirahət və yaşayış kompleksinin işçi heyətinə fövqəladə hallar, o cümlədən yanğın zamanı davranış qaydalarının aşılanması olub. Əvvəlcə təlimin nəzəri hissəsi çərçivəsində Nazirliyin əməkdaşları istirahət və yaşayış kompleksinin kollektivinə fövqəladə hallar, o cümlədən yanğın zamanı zəruri davranış qaydaları, təxliyə tədbirləri barədə ətraflı məlumat verib, bu barədə video çarxlar nümayiş etdirilib. Təhlükə zamanı 112-yə zəng edin. Sonra təlimin praktiki hissəsinə start verilib. Tədbirdə şərti yanğın zamanı həyəcan siqnalı verildikdən sonra yanğın söndürənlər operativ qaydada hadisə yerinə çataraq yanğınla mübarizə tədbirlərinə başlayıblar. Şərti yanğın baş vermiş kompleksdə təxliyə planına uyğun olaraq zərər çəkmişlərin təhlükəsiz yerə təxliyəsi həyata keçirilib, şərti xəsarət almış şəxslərə ilkin tibbi yardım göstərilib. Həmçinin ehtimal edilən partlayıcı maddənin tapılıb zərərsizləşdirilməsi üçün hadisə yerinə xüsusi riskli xilas etmə xidmətinin kinoloji qrupu cəlb olunub. Ərazidə müvafiq təhlükəsizlik tədbirləri görüldükdən sonra xüsusi təlim görmüş itlərlə əməliyyat axtarış tədbirlərinə başlanılıb. Əməliyyat zamanı istirahət mərkəzinin ərazisində şərti sahibsiz şübhəli əşya qismində bağlama aşkar edilib. Müayinə nəticəsində çantanın içində partlayıcı maddənin olması təsdiqlənərək yerində zərərsizləşdirilib. Mütəmadi şəkildə və planlı olaraq maarifləndirmə tədbirləri həyata keçirilir. Bununla yanaşı ayrı-ayrı müəssisə və təşkilatların müraciəti əsasında Fövqəladə Hallar Nazirliyinin aidiyyəti qurumlarının iştirakı ilə birlikdə təlimlər və maarifləndirmə tədbirləri həyata keçirilir. Bu çərçivədə bugün Sea Breeze Resort yaşayış və istirahət kompleksinin müraciəti əsasında Fövqəladə Hallar Nazirliyi tərəfindən burada maarifləndirmə və təlimi və tədbiri keçirilmişdir. Fövqəladə Hallar Nazirliyi birgə əməkdaşlığı çərçivəsində görülən işlər sayəsində bir daha biz həm öz işçi personallarımıza, həm ümumi olaraq rəhbər heyətlə, ümumi olaraq bütün burada çalışan sıradan olan fəhlə heyətinə bir daha göstərdik ki, yanğın hadisələrində həm nəzəri, həm praktiki baxımdan nələri etməlidirlər və onların bu barədə məlumatları olsun. Bu cür tədbirlər Fövqəladə Hallar Nazirliyi tərəfindən Bakıda və regionlarda mütəmadi olaraq təşkil olunur.